Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının sədri, Milli Məclisin deputatı Səttar Məhbalıyev Əmək və Sosial Münasibətlər Akademiyasının binasında aparılan yenidən qurma və təmir bərpa işləri ilə tanış olub. AHİQ sədri müəllim heyəti üçün nəzərdə tutulmuş otaqlarda, tələbələr üçün tədris zallarında, müxtəlif tədbirlərin keçirilməsi üçün konfrans zalında, akt zalında, kitabxana və oxu zalında aparılan işlərlə maraqlanıb. Akademiyanın rektoru Hüseyin Qaraşıb görülən işlər barədə AHİQ sədrinə ətraflı məlumat verib. Sonra Səttar Məhbalıyev həmin binada yerləşən AHİQ-in üzv təşkilatlarına baş çəkib, otaqlar gəzib, işçilərlə söhbətləşərək problemlərini dinləyib. Bəzi təşkilatların yerləşdiyi ofis otaqlarının təmirə ehtiyacı olduğu, işçilər üçün daha rahat və təhlükəsiz iş şəraitinin yaradılması bildirilib.